Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bugün 27 sentyabr müasir tariximizin şərəfli günüdür. Ermənistanın ölkəmizə qarşı 2020-ci il sentyabrın 27-sindən başlayan növbəti hərbi təcavüzünə cavab olaraq müzəffər ordumuz işğal altındakı torpaqlarımızın azad edilməsi məqsədilə vətən müharibəsinə başlayıb. Biqaz xəbər verir ki, vətən müharibəsi əsrlər boyu tariximizdən silinməyəcək. Gələcək nəsillərin qürur mənbəyi olacaq. Azərbaycan Respublikasının suverenliyi və ərazi bütövlüyü uğrunda gedən mübarizədə rəşadət göstərən əskər və zabitlərimiz, arxa cəbhədə çalışan mülkü insanlarımız, bütövlükdə xalqımız, əzm və iradə bir yumruq kimi birlik və həmrəylik nümayiş etdirərək düşmənə sarsıdıcı zərbələr indirib. Müzəffər Azərbaycan ordusunun zəfər yürüşünə tab gətirməyən düşmən 44 gün ərzində bir neçə dəfə təxribatlara əl ataraq günahsız mülki insanları hədəfə almaqla müharibə cinayətləri törədib. Lakin bütün bunlara baxmayaraq 30 ilə yaxın müddətdə işğal altında olan torpaqlarımız qəhrəman şəhidlərimizin, əskər və zabitlərimizin, qazilərimizin qanı və canı bahasına azad olunub. Azərbaycan Prezidenti İlham Əliyevin 2020-ci il 3 dekabr tarixli sərəncamı ilə vətən müharibəsi şəhidlərinin xatirəsini yad etmək məqsədi ilə 2020-ci il dekabrın 4-də saat 12:00-da ölkə ərazisində bir dəqiqəlik sükut elan edilib. Azərbaycan xalqı şəhidlərin hər zaman hörmətlə anır, müharibə iştirakçıları və qazilərimizə Allahdan şəfa diləyirik.